Berdiyev dördüncü hakimə etirazlarını bildirir. Bu şəkildə etiraz edir. Səmədovdan irəli ötürmə Paço istiqamətinə, amma Anderson Hurtado. Və epizoda görə qırmızı vərəqə Qurban Berdiyevə göstərilir. Növbəti maçda texniki zonada olmayacaq. Texniki zonadan kənarlaşdırılır. Dördüncü hakimə etirazlarını bildirir. Qurban Berdiyev. Və oyundan kənar vəziyyət. Təbii ki, o şəkildə etiraz edəndə qırmızı vərəqə olacaqdı. Təbii ki, bu futboldur, başa düşüləndir, amma